Bunu biraz da artıraq, kondensatorumuz yüklənsin. Deməli, kondensator yüklənəndən sonra bu dövrəni açırıq. İndi buranı bağlasaq, baxın burada belə bir proses müşahidə edirik. Bu elektromagnetik rəqsi. Deməli, əvvəlcə kondensator yüklədik, cəvə mənbəyinə qoşuq. Ondan sonra cəvə mənbəyini ayırırıq. Çünki kondensator özü cəvə mənbəyinə çevrilir. Amma fikir verirsinizsə burada nə olur? Zaman keçdikcə kondensatorun yükü azalır, sıfırlanır. Hətta burada qütblər dəyişir. Yəni əvvəlcə baxın yuxarı müsbət, aşağı mənfi, sonra aşağı mənfi, yuxarı müsbət və bu şəkildə bir hərəkətlənmə yaranır. Bunun səbəbi nədir? Biz bilirik ki, sarğazdan cərəyan keçdikdə burada öz-özünə induksiya yaranır və B ştrix yaranır. Deyək ki, B ştrix əvvəlcə cərəyana mane olur, yəni çalışır ki, sıfırlasın. Ondan sonra neyir? Təzədən elektronları geriyə qaytarır və kondensatoru təzədən doldurur. Yenidən kondensator tam dolduğu üçün eyni şəkildə bir də hərəkətlənmə baş verir. Yəni belə başa düşürük, əgər müşahidə başlanğıcında t=0 anında deyirik ki, kondensatorun yükü maksimumdur. Yükü maksimumdursa, onda küdə bilirik ki, S vurulsun, U maksimumdur. Onda deyəcək ki, gərginlik də maksimumdur. Bəs bunlar maksimumdursa, onda enerji, kondensatorun enerji sütununa görə QM, UM bölü 2 yazır bilərsiniz. QM'in kvadratı bölünsün 2S yazır bilərsiniz. Və yaxud da C, UM'in kvadratı bölünsün 2. Yəni deyirsiniz ki, müəllim, belə çıxır ki, başlanğıcda elektrik sahəsi enerjisi maksimumdur. Və başlanğıcda uşaqlar, biz müşahidə elədik ki, yəni elektrik sahəsi enerjisi niyə maksimum deyirik? Çünki yük maksimumdur. İndi biz açarı bağlayandan sonra